İnsan doğulur, yaşayır və dünyadan köçür. Ancaq yaşadığın ömrü istər qısa, istərsə də uzun ola bilər. Yetər ki, bu ömrü şərəflə yaşayasan. İgid kimi yaşayıb, igid kimi dünyadan vaxtsız köçən qəhrəmanlarımızdan biri də Dövlətzadə Cəbrayıl Dövlətoğludur. O, 2001-ci ildə Corat qəsəbəsində dünyaya gəlib. Uşaq yaşlarından vətənə bağlı olub. İkinci Qarabağ müharibəsində iştirak edən Cəbrayıl öz xidməti ilə seçilib və müharibədə dillərə dastan qəhrəmanlığı ilə yadda qalıb. Onun doğum günü qeyd olunur. Bugün hər kəs onu yad etməyə gəlib. Ömrü, arzuları yarımçıq qalan Cəbrayıl yaddaşlara həkk olunacaq, əməlləri ilə daim xatırlanacaq. Cənnətdəki ilk doğum günüdür Cəbrayıl. Neçə-neçə belə doğum günləri keçirəcəyik. Ancaq sənsiz. Yadda qalan sənin qəhrəmanlığın, sənin şücaətin olacaq. O qəhrəmanlıq ki, hər an, hər saniyə yaddaşlardadır. Dövlətzadə Cəbrayıl Dövlətoğlu 2-ci Fəxri Xiyabanda dəfn olunub. Ölümündən sonra Azərbaycan bayrağı orderi, Vətən uğrunda medalı, Kəlbəcərin azad olunmasına görə medalları ilə təltif olunub. Cəmilə Nəsirqızı, Ayşə Məmmədli, Dünya TV.